Listingin bu sualına nəzər yetirək. Niyə görə şəhər Florensiya adlandırılırdı? Çünki bu ərazidə çoxlu müxtəlif yetişən güllər var. Listingdə because there are many different flowers growing in this area diye bir ifadə səslənib. Əgər tələbə bu şəkildə yazmışdırsam, tam bal alacaq. Və ya because there are many different flowers in this area yazıbsa, yəni growing sözünü yazmayıbsa, və ya because there are many different flowers yazıbsa, bu üç halda tam bal ala biləcək. Sadəcə many flowers, many different flowers ya da flowers yazmışdırsa, bu zaman sıfır balla qiymətləndiriləcək.